Pedro Henrique. Təhlükəli ola bilər. Ramil Sheydayev və gol! Hesab açılır. 23-cü dəqiqə Ramil Sheydayevin qolu. Qarabağ hesab dönə keçir, hörmətli tamaşaçılar. Bu da Qarabağın futbolçu Ramil Sheydayevin cari mövsümdə ilk qolu. Oyundan kənar vəziyyət yox idi. Almeydadan top gəldi Sheydayeva və qapını dəqiq nişan alır Ramil Sheydayev. 1-0 Qarabağ 23-cü dəqiqə.